Kaşillem. 16. Bir dakika Kaşillem. Bir dakika saklayın. 16'sı 9. ay. 2020 yıl tarih. Bugünlerin biz Dört Yol kəsəbəsində gördüğünüz kimi vətəndaşlar, sakinler bura toplaşıblar. Bunun səbəbi gördüğünüz bak bu Türk bayrağı və Türk bayrağı və qarşı tərəfdəki xahiş edəm işıq salın. Oraya işıq salın. Bu da Azərbaycan bayrağı görürsünüz. Bak bu bayraqları endirməyə çalışırlar. Xahiş edəm bir nəfər işıq salın. Gəl yaxına. Bu kimdir danışan? Bu kim? Buyur özünüzü təqdim edin. 2-ci qrup Qarabağlı Səlim Fərid. Bəli. Bir qardaşımın şəhid olub. Yəni bu bayraqda bizim şəhidlərimiz bükülüb. 10 gün, 15 gün bundan qabaq toz döyüşlərində generallarımız bükülüb, polkovnikimiz bükülüb. İki devlet bir qardaş deyirlər. Bəli. Bizi heylə qandırıblar, bilirik. Biz də heylə qəbul edirik. Bəli. İndi gəlib bu bayrağı yendimək, bu torpağı vermək deməkdir. Yoxsa nə cürdür biz bunu bizə çatmır. Gecə, başdan aşağı. Kim, bu xahiş edilən bir dənə mənə deyin görək. Burada dövlət məmurlardır. Bizi dövlətə qarşıdır, terrordur, nədir biz bilmirik, amma biz dövlətə qarşı deyilik. Biz dövlətimizi, prezidentimizi dəstəkləyirik. Bəlkə prezidentin bu işdən xəbəri yoxdur. Bəli. Bəlkə prezidentimizin bu işdən xəbəri, prezident hakimiyyətə gəlib bayrağı atıb dizini yerə qoyur. Biz o bayraqdan ötürü düzümüzü, şəhidimiz olur. Şəhidimizin valideyninə bayrağı öptürürük. Bəli. Birinci vətən, ikinci bayraq, üçüncü anadır. Biz belə bilirik. Namusumuz, qeyrətimiz, şərəfimiz o bayraqdır. Bəli. Bunlar bunu yendirirsə, deməli bizim torpaqlar gedir. Ay oğay, kiminsə zakazı ilə. Səbəb nədir, nə deyirlər? Kimsə gələcək, gedəcək. Gedəcək. Yenə hazırlıq tələb adam gələcək. Bayraq yenməlidir. Nazir gəlinə bayraq qaldı, bayraq yenməlidir. Xeyr, xeyr, əlbəttə. O şəxs bayraqdan üstündədir. Onun milyonlarla onun canı. Canımız da onunla canından keçən. Şəhidlərimiz var. Kimsə gələcək. Əgər xatirinə dəyərsə, gəlsin, xatirinə dəysin. Bayraqla qarşılayarlar. Deməli bayraq xahiş edirəm. Rusun adamı keçəcək, erməninin adamı keçəcək. Xatirinə deyil, dərsin. Mən bayrağımın altından keçəcək. O bayrağı biz koymuruq yenə. O bayrağa bizim şəhidlərimiz bülənib. O bayraqda bizim şəhidlərimizin qanı var. O bayraqda bizim qazilərimizin qanı var. Biz o bayrağı koymuruq yenməyə. Allah köməyiniz olsun. Bayraq yenmək, torpaq vermək deməkdir. Erməni duğası gələcəkdən o bayraq yenməməlidir. Mən bir şey deyim, bu bayrağı bir kəlmə xahiş edirəm. Mən sadəcə aydınlıq gətirmək istəyirəm. Çünki burada hamının sözü var, hamı söz demək istəyir. Sadəcə bilmək istəyirəm ki, bunun göstərişini kim verib, ola siz bunu bilirsiniz. Biz bilmirik, qardaş, hansı terrordur, biz onu bilmirik. Kim yendirib, bunu yendirən kimdir? Biz yendirməyiblər, qoymamışıq yendirməyə, çoxdan yendirmişdirlər. Bəli. Yuxarıdan üzə aşağı yenib bir bıraqalım. Kimsə gələcəkdir, bir günlük onu çıxardı. O bir günlük mən onu şəxsə görə çıxardıramsa, o bayrağı ora vurmanın nə adı var? Ay, niyə demir, ye kimdir? Ağdamı polis məmurları. Bəli. Bəli, nə var ki burada? Ay, qardaş. Ay, niyə görməmişik, yoxsun görməmişik. Əziz izləyicilər, mən onu da qeyd eləmək istəyirəm ki, bu kütlənin bir qismi də aşağıda, digər aşağıda gözləyirlər, o bayrağı da oradan yendiriblər. Biz prezidentimizi də bir söz deyəcəyimiz insanların hamısı vətənpərvər insanlardır. Bu bayraq yolunda, torpaq yolunda ölməyə hazır olan oğlanlardır. Bax bu gördüklərimizin hamısı. Heç bir gün yendirə bilməzlər, amma bu gün hansı gündür? Türklərin gəlib Bakını, Azərbaycanı şans verədiyiniz.
eşk olsun. Eşk olsun. Bu bayrağı yendiren, bu bayrağı yendiren gerek burada bizi öldüre, bizim kanımızı yere töke. Ondan sonra bak bu iki bayrağı görürsünüz. Bu iki bayrak buradan yener. Yani bu halkın, milletin hansı ki gururuyla oynamaktır. Bakın görürsünüz aziz izleyiciler. Burada ne kadar sakin, vətəndaş. Bak bir ucu da bunun karşı tarafta. Ta dur bak o karşı tarafta var ki insanlar çomalaşıblar, toplaşıblar. Aşağı tarafta. Burada bayrağa növbət çəkirlər ki. Bayrağımızı koruyuruz. Bayrağımızı koruyaq. Bayrağımızı, bayrağımızı indirmeye çalışan ki düşmənlər ki var. Onlar görməlidir ki biz bu bayrağı için, bu vətən için canımızdan keçərik, canımızı heçə sayarıq. Emmet vətən ölməz! Paylaşın vətəndaşların narazılığını görürsünüz. Baxın bura nə kəndin nə icra nümayəndəsi, nə bələdiyyəsi, nə bilim nə polis yaxınlaşır. Bir ki özləri öz işlərini bilir ki dövlətə qarşı çıxmaq. Bəli, biz dövlətin siyasətini qoruyuruq. Şəhidlərə pıçılan bayraqlarımızı qoruyuruq. Biz dövlətə qarşı çıxmamışıq. Tək polis məmurları deyil, icra nümayəndələri də. Biz dövlətin yanında, dövlətin siyasətini dəstəkləyən insanları xahiş edirəm. Bizim fikrimizin burada bilinməsi üçün mən sizə sual vermək istəyirəm ki, burada olan hər bir kəs cənab prezidentin siyasətini dəstəkləyir. Var olun, bax, görsün, cənab prezident İlham Əliyev də görsün ki, bax bu vətəndaşlar onları... Cənab prezidentin bu terror qruplarından xəbəri yox. Bəli. Çünki gəlib bayraqları yendirirlər. Bizi dövlətə qarşı nifrət oyadırlar bizdə. Bəli, bax... Cənab prezidentin bundan xəbəri yox. Onun xəbəri yoxdur bu işdən, təxribat aparırlar. Siz prezidentin dəstəkləyirik, onun əmrinə tabi, onun fərmanı gözləyirik. Bir millət, iki dövləti. Bəli, mən bütün vətəndaşlardan xahiş edirəm ki, canlı yayımı paylaşın ki, görsünlər ki, Tərtərdə, Ağdamda, hansı ki bu, ümumiyyətlə harada Türk bayrağı asılıbdır, cəbhə bölgəsində. Bu insanlar burada bu bayrağı indirməyə çalışır. Mən bunu bir dəfəm də, hansı ki, soğan verdilər kəndində, burada paylaşdım, çəkib göstərdim ki, Bərdə rayon icra başçısı Vidadi Səyevin göstərişi ilə, hansı ki bu Türk bayrağı indirilibdir. Və bu üçü gündə gəlib burada sakinlərə deyirlər ki, sabahlarım kimsə gələcək, bu bayrağı bir günlük endir. Bu kim gələcək, bizə adiyyatı yoxdur. Bu bayrağın altından keçəcək. Keçsin bu bayrağın altından. Kimisə yandırırsa... bayrağına, Azərbaycan bayrağına hörmətsizlik eləyən insan bizi burada çeynəməlidir, qanımızı yerə töyməlidir, sonra bu bayrağı buradan çıxartmalıdır. Azərbaycan və Türkiyə bayrağına hörmətsizlik eləyən bura gələndə elə oca hörmətsiz kimi yalvara-yalvara bu bayrağın altından çözməlidir. Başqadır mümkün. Təşəkkür eləyirəm hər birinizə. Baxın, indi əziz izləyicilər, mən bir burada bu kütləni görürsünüz. İndi canlı yayımı kəsmirəm. Qarşı tərəfə də gedib oradakı sakinlərin hansı ki olan kütləni göstərmək istəyirəm ki, bu sadəcə burada baş vermir. Bax, bir bayraq burada asılıb, biri yuxarıda, yuxarıdakını indiribdir. Buradakını indirib, bir də aşağıda keçən səfər çəkdir. Onu qoyun, aşağıdakını sakinlər duyuq düşüb qoymayıblar. Amma hal-hazırda iki dənə asılmış Türk bayrağı ilə Azərbaycan bayrağını indiriblər. Xahiş edirəm paylaşın, görsünlər ki, bu ölkədə nə baş verir. Bu insanları bu bayrağa qarşı niyə çöndərirlər, niyə maraq, kimin maraqlarına ziddir? Məqsəd nədir? Niyə Azərbaycan bayrağı ilə Türkiyənin bayrağı indirilir? Mən Türkiyə səfirliyinə müraciət edirəm. Xahiş edirəm, buna bu məsələyə bir aydınlıq gətirsinlər. Əgər istəmirsə bunu kimlərsə istəmirsə, bu insanlar ifşa olunsunlar. Sen bir yana ağır olsun. Sen bir yana ağır olsun. Sen bir yana ağır olsun. Sen bir yana ağır olsun.
İlham Əliyev hansısa bir rayona gedəndə hər kəs əlinə bayraq alır ki, cənab prezident baxıb fəxr etsin xalqı ilə, milləti ilə. Bu kimdir ki, gəlir bizi təxribatçılıq yaradır? Bu xalqa qarşı qaldırır, millətə, dövlətə qarşı bir-birini qoyur. Bəli. Xahiş edirik, baxılsın. Sağ ol, dəsi. Sağ olun, əziz. Varsa qardaşlar, kimisə sözü, kimisə bir istəyi, fikri varsa. Mənim bir dənə bir sözüm var. Mən bircə dənə onu belə dərk edirəm ki, şəhidimiz bayrağa bükülüb. Verilir sonra şəhidin atasına. Belə çıxır ki, bu hansısa məmur kesəndə deyiləcək ki, plan məmur gəlir, aqsaqqal, bayrağı gizlə. Şəhidin atasına bu deyiləcək demək, belə çıxır. Bəli, bax. Bizim şəhidimiz o bayrağa bükülür. Bizim şəhidimiz o bayrağa bükülür. Bəli. Ay, kim söhdürsə öldürməsin, verin ona. Xahiş edirəm təhqirə, nalayiq ifadələrə yol verməyə. Hal-hazırda biz dövlətimizi dəstəkləyirik. Hal-hazırda canlı yayımdayıq. Bayrağımızın qanın düşməndən alacağıq. Hal-hazırda. Prezident İlham Əliyevin əmri ilə biz birbaşa Qarabağda bayrağımızı asacağıq. Saxlayacaq gözümüzün üstə öyrənə qədər. O bayrağı Şuşada, Laçında, Kəlbəcərdə asacağıq. İnşallah. Gün kimi öyrənə qədər qoruyacağıq. Hal-hazırda əziz vətəndaşlar, hal-hazırda bizi 1055 nəfər, 1069 nəfər bu dəqiqə hal-hazırda bizi izləyirlər. Qalxır 1085 nəfər. Yəni bizi izləyənlər çoxdur. Əminəm ki, bu izləyənlər də bizi paylaşsınlar. Bizim dərdimizi döyüş bölgəsində, Tərtər rayonunda, Ağdam rayonunda, bax burada olan bu qəsəbədə, Tərtərdə olan problemləri işıqlandırın ki, bunlar gəlirlər, prezident aparatından gələn olanda, bax bu narazı kütləni basırlar içəri, heç kimin evdən çölə çıxmağına şərait yaratmırlar. Bura gələn gedən nümayəndəyə öz trollarını, öz adamlarını göstərirlər ki, şikayətçi deyilik bu sanki, amma bu belə deyil. Fakt ortadadır, bax görürsünüz. Türk bayrağı ilə Azərbaycan bayrağını endirməyə çalışan insan Azərbaycan millətindən, Türk millətindən deyil. Bu bir mənalıdır. Bax, bayaqdan burada, əziz izləyicilər, görürsünüz. Bax, sakinlər, vətəndaşlar, hamısı bax burada çıxıblar, komalaşıblar, sözünü deyirlər. Amma nə icra nümayəndəliyinə, nə kənd sovetliyinə, nə burada olan hansı ki asayişi qoruyan yanlardan biri yaxınlaşıb bu məsələyə bir aydınlıq gətirmir ki, biz bilək ki nədir, bu bayrağı kim endirməyə çalışır, səbəb nədir, sizi niyə narahat edir? Ona görə yaxınlaşır. Mən bunu, bu bayrağı endirənlərin terrorçu olduğunu düşünürəm. Türkiyə devlətinə, Azərbaycan devlətinə qarşı terror təxribatı istifadə edən o silahı işə salan insanları görürəm. Çünki burada İran dövlətinin, Rusiya dövlətinin maraqlarını qoruyan insanlar da var ki, bu günlərim Türkiyə sevmirlər. Türkiyə devlətinin Azərbaycana qarşı göstərdiyi bu qardaşlıq sevgisini qıskananlar var, götürməyənlər var. Və bu iki bayraq bir arada dalğalanda bizim vətərpərvər oğlanları qəlbində, bədənində o ruh yüksəkliyi, o coşku artır. Bunlar da onun artmasını istəmirlər. Bizlə psixoloji müharibə aparırlar. Xahiş edirəm, paylaşın. Tərtər rayonunda hansı bir hadisələr, Ağdam rayonunda nə bir hadisələr baş verir? Ərdər rayonunda nələr baş verir? Görsünlər ki, bu dövlət. Hər birinizə təşəkkür edirəm. Mən indi qarşı tərəfə gedirəm, o tərəfə. Ola bilsin ki, buyurun. Amma qeyd edin ki, o bayrağı kim sökürsə var, fikir varsa da oradan söylə. Bir də bilsin ki, inşallah o bayrağı bir sənə vaxt sökəyir. Haçan ki, o bayrağı söküb o tərəfə aparıb, dədəmizi babamızın qəbrinin üstündə sanda gedib, bax onda düşəyir. Heç onda da, onun bir başqası da. Azərbaycan Türkiyə, bir aradır iki oldu, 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 Azərbaycan Türkiyə, bir aradır iki oldu.
Mən sizdən xahiş edirəm, bayrağın keşiyində durun, qoyun sabah o gələcək olan. Bu bayraq və bu torpaq üçün yaşayırıq. Sənə prezidentimizdən də xahiş edirik, bu məsələyə baxılsın və yaxınlarda əmir verilsin. İnşallah biz o bayrağı Qarabağda salırız. İnşallah. Təhribatçıların cəzası versin, cənab prezident. Təhribat işidir bu. Mən xahiş edirəm, paylaşın vətəndaşlardan. Bax, burada insanlar var ki, evdən qaçaraq çıxıb gələnlər də var ki, görürsünüz, əyəqi yalın, əyini başı, hansı ki, natara sormadı, olaq. Valla ben yataqdan durup gəlmişim. Bax, mən özüm yataqdan durup gəlmişim, yatmışdım, hastadama. Sen adamladın. Serben şahsı, bak bayraktan ötürü gelip, körbedi. Mən bu sökənin arx... Mən sökənin... Yen gəlləm mənə. Əziz izləyicilər, mən bu hansı ki sökən var ki, bu bayrağı sökənlər, onlar qarşı tərəfə gedirlər. Böyük ehtimal bayrağı... Gedirəm ora, gedirəm. Hə, o... Əziz izləyicilər, izləməyə davam edin, əyləş. Baxın, görürsünüz, burada nə hadisə... Görün, nə vəziyyətlər yaranır. Nə polisə bax, durub qıraqda. Polis kənarda, polis kənarda durub, sadəcə izləyir. Qarşı tərəfə gedirəm indi ki, orada da baxasınız, görəsiniz ki, burada da bax, bayraq problemi. Bu bayraq problemi döyüş bölgəsində çox böyük bir problemə səbəb olubdur. Bundan neçənci dəfələrdir. Yəni, prezident aparatından deyir, yuxarıdan kimsə gələcək. Gələn gəlsin, xoş gəlir, səfa gətsin. Bu bayraqlar niyə sökülməlidir? Nə səbəbə bu bayraq indirilməlidir? Bunların dərdi, problemi nədir bu bayraqla ki? Biz burada bunun çox əziyyətini çəkirik. Bu bayraq məsələsi bizi həqiqətən çox narahat edir. Türkiyə devlətini istəməyən insanlar, Türkiyənin Azərbaycanda gəlməsini, bura gəlməyini istəməyən insanlar bu təxribata yol atır. Ki, 2-3 nəfər kimsə özünü bilməzdən gəlib burada bayraq indirməyə çalışır. Qarşı tərəf hansı tərəfdir, haradadır? Hüsənli kəndinə. Hüsənli kəndinə, bax, bir dəqiqə hal-hazırda gedirik. Qarşı tərəfdə Hüsənli kəndinə. Orada da bu problem var, insanlar orada da... Oranı yendirməyə çalışır. Oranı yendirməyə çalışırlar. İndi mən çalışıram ki, o məsələni sizə göstərəm ki, burada vəziyyət nə yerdədir? Xahiş edirəm, paylaşmağı unutmayın. Burada görə yendiriblər mi? Qarşı tərəfə çatdırmaq istəyirəm özüm ki, orada da sakin, oranı da yendirmişdilər. Digər tərəfi də göstərəcəm sizə. Bax, bu dəqiqə burada mövcud problem nədir də? Buranı yendiriblər. Yendiriblər oranı. Buranı, oranı yendiriblər. İndi qarşı tərəfə gedirik. Harada Azərbaycan bayrağı, Türk bayrağı var, qardaş. Bunlar alergiyası tutur. Düşmüşəm bunların arxasına da bax. Mən hal-hazırda Allah şahidimdir ki, bu gördüyüm işlərə görə həyatım təhlükə altındadır. Bu Tərtər rayonunda, Bərdər rayonunda bu qədər bu işləri aktiv paylaşan bizlər olduğumuz üçün haradadır bura bayraq. İrəli ver. İrəli ver, düz. Qarşı tərəfə. Lan, bir yer saxla, bax, millət aman. Ha, burada da sakinlər var. Bax, gəldik burada, burada da sakinlər, vətəndaşlar burada. Ya, bayrağımız yendirilir. Yendirilir, bayraq yendirilir. Bax, xahiş edirəm, izləyin, izləməyə davam edin. Bax, indi düşürük, bunlar da təzə duyuq düşüblər ki, buradan Türk bayrağı yendirilirdi. Qardaş, hər vaxtınız xeyir olsun, canlı yayımdayıq, yəni danışdığınız sözlər hamısı qeydə alınır, biləsiniz. Baxın, işıq salın bura, işıqı ora salın, baxın, görürsünüz. Bax, buradakı bayraq endirilibdir. Bayraq aç göstər, qardaş. Bayraq, bax, görürsünüz, endirilibdir. Buradakı bayraqda bayrağı Asif hara qoymuşdular. Kim endirib bunu? Bu bayrağı kim endirib? İcra nümayəndəsi gəlməndir. İcra nümayəndəsi? Bəli. A, qardaş, burada çəkinən bayaqlarım heç hal-hazırda canlı yayında 1330 nəfər bizi izləyir. Xahiş edirəm, kimin nə dərdi varsa, kimin sözü varsa bu bayraqla bağlı. Nə olur, yox, gələn ermənidir, cındır kimdir, soğuraq. Xahiş edirəm, söyüşsüz. Bəli. Kimsə onun bəli. Müsəlman qanı yoxdur, Türk qanı yoxdur. İşığı yuxarı salın. Ona görə.
Ehtiyatlı olun, xahiş edirəm, baxın. Dirək tutun. Siz bayrağı burada qorumalısınız. Yəni sabahların bunlar yenə gəlib bunu söyməyə çalışacaqlar. Baxın, vətəndaşlar öz şəxsi hesabına, əziz izləyicilər, öz şəxsi hesabına bu dirəyi düzəldiblər, bu bayrağı alıblar, bura asıblar. Amma böyünləri bax görsün, bu bayrağı burada da indiriblər. Bu, mən qarşı tərəfə getmək istəyirəm. Sizi burada probleminiz, dərdiniz, kimsə nəsə bir sözü varsa buyurub deyə bilər. Yəni söz, bayraq, bizim bu bayrağımız indirilirsə, bu günlərim, milli ruhumuz öldürülməyə çalışırsa biz buna göz yumarıq. Yuxarı gör qalxın. Buyurun, kimisə sözü varsa danışa bilər. İşıq xahiş edirəm, görək. Özünüzü təqdim edin. Bayraq bizim üçün müqəddəs. Bu bayraqdan ötürü bizim qardaşlarımız şəhid olur. Nəinki indi 92-dən bəri şəhid olub bu qardaşlar bayraqdan. Bəli. Qanı bahasına, nə bilim, tankın altında yata-yata, qan tökə-tökə bayrağı qazanmışıq. Bayraqdan ötürü. Fərqi yoxdur, Türk, Azərbaycan qardaşdır. Bəli. Biz bu bayrağı nə dövlətə qarşı döyülük, nə dövlətçiliyə qarşı döyülük. Bu bayrağı biz zəhmətimizlə, əziyyətimizlə, bu qardaşlar da asıb, biz də asmışıq. Hamı bizim kimi, eyni vəziyyətdə. Bu bayrağın burada kimə nə maneçiliyi var, nə məqsədlə sökülür. Şunlar, bu gecə vaxtı gəlsinlər, desinlər, məqsəd varsa burada. Olmazsa, müharibə şəraitində yaşayırıq, Sərətiyanı bir kətdə yaşayırıq. Əgər olmazsa, gəlsinlər, desinlər ki, bu bayraq olmaz. Hansı məqsədlə olmaz, biz də bilək ki, bu olmaz. Biz dövlətlə eyni vəziyyətdə, dövlətin dediyi əmrə tabi olaq, olmaz döyüş şəraitində, döyüş Sərət bölgəsində yaşayırıq. Olmaz, bu başqa bir şeydir. Amma əgər olarsa, bax, mən bir... bu bayrağı bəs endirmək nədir məqsəd? Bunlar da bizə izahat versin ki, bu bayrağı biz kimisə pul verən bu bayrağı almamışıq. Var ki burada məqsəd. Bu pul... Ermənidir, dana qalqa, gələn ermənidir. Ermənidir, müsəlmandır, onu bilir. Mənim, yəni erməni olub-olmadığını bizə dəqiq deyə bilmərik, amma fakt olan odur ki, Azərbaycan bayrağı ilə Türk bayrağına qarşı onu sevməyən bir insandır kimdirsə. Deməlim, ola bir iki kəlmə də mən deyim. Bu bayrağı biz Süsənli kəndinin özündə də dalğalandırmaq istədik. İcra nümayəndəsi Müstəqim Məmmədovla əlbiri olaraq imkan vermədi. Bəli. İmkan vermədi ki, Süsənli kəndində də Gülüstən Əhmədova bu bayrağımız dalğalansın. Bunun başında, bu Hüseynli kəndinin başında bu bayrağın asılmasında fədayəkar oğlanlarımız astı, dalğalandırdı. Qoymaq lazım. Sadəcə olaraq bu insanın ancaq güddüyü nədir? Dövlətdən oğurruq, məmurlardan oğurruq, yetimdən oğurruq, bax, dövlətin haqqın yemək, başqa bir heç nə. Tərtər rayonunda korrupsiya başı. Tərtər rayonu Hüseynli kəndində korrupsiya baş alıb gedir. Bunun hamı göz yumur. Niyə ki, bunun arxasında Gülüstən Əhmədovanın arxasında Müstəqim Məmmədov dayanıb. Baxın, bu da vətəndaşların digər bir problemi. Onsuz da Müstəqim Məmmədovun elədiyi yolsuzluqların sayı hesabı yoxdur. Baxın, görürsünüz hal-hazırda. Mən indi əziz izləyicilər, qarşı tərəfdə sizi göstərməyə çalışıram. Mən sizin burada, bunu burada qoruyun, mən digər tərəfə də gedirəm. Başqa mənim üçün bir sözü tapşırıq olan varsa, buyursun desin. Sizin üçün tapşırımız olur ki, siz də gəlib işıqlandırasınız, bunu cənab prezidentimizə çatdırasınız ki, bu xalq yatmayıb, oyaqdır. Xalq bayrağı üçün, vətəni üçün canın qoyub. Bəli. Ham istəyir ki, torpağımıza, Qarabağımıza qayıdaq. Bəli. Hansısa məmurdan ötəri, hansısa bir insandan ötəri bu bayraq enməyəcək. Bayraq o vaxt denəcək ki, əlimizdə biz Qarabağa gedəcək. Enməyəcək. Var olun. Təşəkkür edin. Müxalifətçi deyilik. Bəli. Nə dövlətimizə qarşı çıxmamışıq. Mən şəxsən prezidentimi dəstəkləyirəm. Kimlərlə əlaqəmiz yoxdur. Bizə lazım olan odur ki, yenə deyirəm, prezident bizə döyüş əmri versin. İlk növbədə yazılan, könüllülərdən yazılan oğlanlardan da biri mən olmuşam. Mənə bugünkü günü mənim Sovet sədrim mənə deyir ki, sən müxalifətçisən. Müxalifətçi olub nə eləmişəm? Haqqımı tələb eləmişəm. Bəli. Bayrağımın enməyinə protiv olmuşam. Enməsin. Biz istəyirik ki, irəli gedək, geri yox. Buna çalışırıq. 6000 ağdamımız şəhid veribdir. 6000 şəhidin qarşısında, qardaş, bu bayraq enməməlidir. Bu bayraq
tay da keşke de cüşelenmelidir. Bu bayrağın altında biz kime deriz her gün? Bizim de anamız var, bacımız var, evladımız var. Biz de istemiriz ki yine. Biz de istemiriz. Var ol kardeş. Bayrağımız yenebilmez. Halal olsun. Bayrağımızı yendirmek gayri mümkündür kardeş. Teşekkür ederim her birinize. Ben şimdi karşı tarafa gitmek istiyorum. Aziz izleyeceğiz. Sağ olun kardeşler. Allah razı olsun her birinize. Sağ olun. Sağ olun. Sağ olun. Sağ olun. Sağ olun. Sağ olun. Canlı yayımı dayak kardeşim. Karşı ederim. Nezere alasız benim. Akşam xeyir. Akşam xeyir. Görüşərik. Ha, buralarda axsan ha. Hara getsin? Var olur. Buralarda. Mən nə olsa əlaqə saxlayıram. Hara getsin? Mən qarşı tərəfə gedirəm. Qarşı tərəfə getsin. Aşağı düşürəm. Şəhərə gedək. Aşağı düşürəm. Aşağıda da insanlar var. Orada da çəkiliş atacağım. Harda? Aşağıda da var da bir sürü adam da aşağıda var. Bu yüzdə elə mi? Hə. Orada da var. Onlar onun kendin bayrakları burada değil Hüseyin'in. Buraya tezi kendin girişidir. Orada da bayrak var. Orada da vardı. Oranı da yakın kendiripler. Ay kardeş bu ne işti düşmüşük bu? Ne işti ne de? Büyüm mam kalfeti diye bir. Ne? Sasa sattım. Akop üstüne verilen tahtaları kardeş. Her eve bir tane gelir. İki iki paylayır. Mirza kimisine, gerisine. Yok bu yüze yok. Bu yüze dedim. Yok orada var. Onu da burada sağlayayım ben. Düşün ben şu anlarla geldim. Şu anlarla beni... Nəsə deyirdin, nəsə deyirdin. Deməyim odur ki, sadəcə olaraq, qardaş, haqsızlığa dözə bilmirik. Mənim yoldaşım müəllimədir, mən onunla hədələyirlər. Bəli. Məni sadəcə onunla hədələyirlər ki, sənin yoldaşın müəllimədir, yəni vurub çıxarır. Çıxart da, razıyam. Çıxart deyirəm, mən müxalifətçi deyiləm, mən dövlətin adamıyam. Mən İlhamı da dəstəkləyirəm, onun xanımını da dəstəkləyirəm. Mənə sadəcə o lazımdır ki, haqsızlığa göz yuma bilmərəm. Təşəkkür edirəm. Mən... Çox sağ ol. Gəldiyinə görə çox sağ ol. Bizim borcumuzdur. Xahiş edirəm, gözlə bu. Ehtiyatlı ol. Ehtiyatlı ol, ha, buyurun düşün. Salam. Bizim o kasabənin girişindəki yendiriblər. Getdim, oradan gəldim. Oradan gəldim, qardaş. Şimdi gedirəm, gedirəm, ora gedirəm. Baxın, görürsünüz, əziz izləyicilər. Sakinlər hamısı əl-ayağa düşüblər ki, bax, biri orada yendirirlər, biri burada yendirirlər. Bu bayraqları endirib bunlar nə eləməyə çalışırlar? Bu insanları niyə ayağa qaldırırlar? Bu xalqı, milləti niyə dövlətə qarşı qaldırmağa çalışırlar? Niyə narazı kütləni ayağa qaldırmağa çalışırlar ki, narazıçılıq eləsin insanlar, ayağa dursunlar? Xahiş edirəm paylaşılmaqda aktiv olasınız ki, daha çox insanlar görsün ki, döyüş bölgəsində burada hansı hallar, hansı vəziyyətlər baş verir. İndi mən o sakinlərin yanından da keçib, digər tərəfdə olan vətəndaşları da... Baxın, burada da indiriblər, baxın. Baxın. Bu da digər insanlardır, xahiş edirəm. Burada baxın, görün neçə yerdə bu hərəkəti eləyirlər. Planlı şəkildə görülən işdir. Salam əleyküm. Xahiş edirəm, burada mən, baxma, buranı da indiriblər, buradakı bayrağı girişdəki, baxın, görürsünüz. Heç kim bizim bayrağı yendirənlər. Heç kim. Bayrağa görə bizim kəhətlərimiz var. Bax, gəliblər. Kəsəbədə adamlar, burada adamlar. İşıq salında xahiş edirəm. Bir yenə adamın gözünün qabağında gəlib bayrağı yendiriblər, hansı ermənidirsə. Çıxıb gediblər. Deməli, biz Azərbaycanın, Türkün bayrağı yendirən ermənidir. Ancaq ermənilərdir. Ermənilərdir. Bayraq uşaqlar böyüsün. Biz buna görə yaşayırıq. Buna görə yaşayırıq. Bunu yendirəndən sonra hansı gedib? O bayraqlar bizim qardaşlarımızın kəfənidir. O bayraqlara bizim qardaşlarımız düşürüb. Hansı qalsın? Azərbaycanın bayrağı dalgalanır. Bayraqlar. Görürsünüz, əziz izləyicilər. Onu qardaşlarımızın qanı var o bayrağın üstündə. O qardaşlarımız ondan ötürü canlarını veribdir. Polat kimi qardaşımız, Raquf kimi qardaşlarımızın qanı var o bayrağın üstündə. Baxın, oğlanlar ondan ötürü. Burada nəyə görə yaşayırlar? Azərbaycan bayrağını... Bayrağı yendirirlər. Onda maşınımız gəlir, bayrağı... Qarabağ daşmalıdır o bayrağı. Qarabağ daşmalıdır o bayrağı. Qarabağ daşmalıdır o bayrağı. Qarabağ daşmalıdır o bayrağı. Qarabağ asın yerinə Azərbaycan bayrağında. Azərbaycan Respublikasının millətri butlarını hər bir
Azərbaycan vətəndaşı. Hər birimizin borcudur ki, onu gözətməlidir. Bayraq yendirək. Bayraq yendirək. Bayraq yendirək. Azərbaycan bayrağını asın orada. Elə bayraq yendirən oğlan var. Geçsin Ermənistanın bayrağını yendirsin. Şuşada Ağdamda asın bayrağımızı. Onu da deyək ki, asın. Söyüş eləmin, xahiş edirəm, xahiş edirəm. Üzürü sayın əziz izləyicilərimiz. Biraz qardaşımız problemli problemli insandır. Ona görə əsəbindən dönə-dönə üzr istəyirik. Qarşı tərəfə gedirəm indi. Mən oranı da çəkəcəm. Əziz izləyicilər, baxın, gəlin insanların insanların bunlara qarşı aqressiyasını görürsüz nə hala gətirirlər insanları. Xahiş edirəm paylaşın. Paylaşın görsünlər ki, bax buralarda nə hadisələr baş verir. Əminəm ki bu görüntü çoxlarını narahat eləyir. Onun üçün də məni də çağıracaq bunlar. Hal-hazırda indi qarşı tərəfə gedirik. Bu gördüyümüz işlərlə də əziz izləyicilər, həqiqətən də həyatımız təhlükə altındadır. Yenə deyirəm, güc strukturlarından bizə dəstək olsunlar və cənab prezidentin tapşırığı əsasında biz bu işləri görürük. Məmur rüşvətxorluğu, yolsuzluq gördünüz, çəkin, paylaşın, ifşa eləyin deyirlər. Biz də cənab prezidentin əmrini yerinə yetiririk. Amma bu günlərim Azərbaycan devlətini istəməyən insanlar, biz onların belə deyək də işlərinə maneçilik elədiyimiz üçün bizi sıxışdırırlar, bizə təziklər olur. İcra hakimiyyəti tərəfindən, Tərtər rayon icra başçısı Müstəqim Məmmədov Tərtəri nəyi var bir qarış torpaqda qoymayıb, satıbdır. Mən də bunları ifşa eləmişəm. Onlar mənim adımı təxribatçı qoyurlar, nə bilim, belə şeylər qoyurlar. Ancaq sanki bax, kənd cəmaatının örüş torpaqlarının əlindən alıb, hər bir haqsızlıq, hər bir problem bunların başının altından çıxır. Ancaq burada müxalifətçi güvən mən. Mən cənab prezidenti dəstəkləyirəm, onun siyasətini dəstəkləyirəm və bir əmri bizim üçün kifayət edir ki, irəli. Biz İlham Əliyevlə irəli getməyə hər zaman varıq, hazırıq. Ancaq buradakı məmurlar bizləri, biz vətəndaşları, kasıb təbəqəni bu yetir-yesiri elə qələmə verirlər ki, sanki biz dövlətə qarşı çıxmışıq. Xeyr, biz dövlətin dövlətçiliyinin yanındayıq, dövlətin siyasətini dəstəkləyirik. Ancaq bu bayrağı indirən Azərbaycan-Türkiyə qardaşlığına xərər gətirən hər bir insanın qarşısında durarıq. Mən nə tayfabazlıq, nə yerribazlıq, nə tat, kürt, qarabağlı deyə ayırmıram. Satqının vətəni olmaz, diyarı olmaz. Onlar hər haralıca fərq etmir bizə. Bizim üçün satqındılar, xəyanətkardılar. Hər birinizi izlədiyiniz üçün təşəkkür edirəm. Hadisə yerinə çatırıq. Burada da insanlar kütləvi şəkildə bayrağa növbə duruflar. Baxın, polis maşını da polis də buradadır, vətəndaşlar da buradadır. Hal-hazırda bilmirəm, icra hakimiyyətindən gələn var mı, yox mu? Mən o Əziz izləyicilər, biz bax hal-hazırda bayaq çıxdıq. Qarabağ! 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 Qarabağ!
koymuruq. Biz müharibi istəyirik, biz ermənilərlə döyüşmək istəyirik. Biz sürü istəmirik. Bəli, Türkiyəni qalmağını istəyirik. Bəli, türk qardaşlarımız... Biz yaşayaq bir bura, Azərbaycan Türkiyə! Biz yaşayaq bir bura, Azərbaycan Türkiyə! Mən xahiş edirəm, bu gənc balaların böyükü gün burada görməkdə mənim diqqətimi çəkdi. Sizin bir gənc olaraq sözünüz nədir, nə demək istəyərsiniz, fikriniz nədir, nə demək istəyərsiniz? Bizim istəyərdim ki, sizdən də bir söz deyəsiniz, gələcəyin əskərləri, gələcəyin qəhrəmanları kimi siz də bir kəlmə bayrağı haqqında nə deyə bilərsiniz ki, bu bayrağı enməsini... Uca endirən insanlara nə deyərsiniz? Sözünüz nə olar? Sözünü de. Teşekkür ederim. Senin bir sözün var. Ne deyersen bayrağı sökənlere? Sökülmesin. Öpürəsin. Teşekkür ederim her birinize. Bu Ağdam cavanlarına karşı, bu Ağdam xalqına karşı devletə nifrət oyadırlar. Prezidentdən nifrət oyadırlar. Ama biz nifrət eləmirik. Biz dəstəkləyirik. Prezidentimizin arxasında. O bayrağa bizim şəhidlərimiz bükülüb. O bayrağa bizim qanımız sökülüb. O bayrağa bizim... Prezident! Sədim! Sədim! Biz o bayrağa... Ahıra kimi o bayraqda öləcəyik. Prezident! Sədim! Biz o bayrağa görə qan tökmüşük. Qardaşlarımız ölüb, atalarımız ölüb, analarımız ölüb, bacılarımız ölüb. O bayraqdan ötürü. Şəhidimiz olanda o bayrağı ötürürlərsə. Əsirlikdə qızlarımız var, qeyrətimiz var, namusumuz var. Şərəfimiz, namusumuz o bayraq. O da yenəndən sonra da niyə yaşayırıb ki? Bu bayrağı fikir, bu bayrağı yendirənlər, hansı fikirlə o bayrağı yendirir ki? Şərəfsiz onlar, ermənilər də olur o bayrağı yendirənlər. Heç insan demək bunlara artıqdır. Bu millət bu qədər şəhidi, bu qədər əsiri İminini bir tək o bayrağa görə verir. Bayrağı düşən millət hansı haqqıdırsız deyə bilər? Hansı müharibəni eləyə bilər? Var ol, qardaş. Bunlardan kardeş. Bizə lazım deyil. Ölkə gəlsinlər, bizə gəlsinlər. Allaha and olsun. Yeri göy yaradan Allaha and olsun deyirəm. Bu millətə, bu Ağdam cəmatına, bu Qarabağ cəmatına. Heç bir yanı qalışsıqlının gəlib burada quru sözü lazım deyil. Bizə silah versinlər. Qabağımızda durmasınlar. Biz lazım olan torpağımızı ala bilərik. 2500, özləri öz qabağımızı kəsir. İmkan vermir torpağa. 25 ildir. 25 milyona yaxın bir heylə şəhid gedir. Bir heylə insan bədbəxt olur, qazi olur. Daha bəs. Təkcə Ağdamın 60 şəhidi var. Bu şəhidin işğal altında. Bu məsələ bir dəfəli, bir dəfəlik sülh yolu ola bilməz. Sülh yolu adını qoyurlar. 25-26 ildir, 27 ildir. Hər ildə 20 şəhidimiz olur. Bir heylə şəhid veririk, əsir veririk. Bu qədər itki olur. Bir dəfəlik bu müharibə olunsun. İtki nədir? Olan olsun. Şəhid düşən düşsün. Gedək öz millətimiz, öz torpağımıza. O bayrağı orada sandı. Bizi bura yığıb ağzımızı bağlamaqla deyil. Ağzımızı açırıq, yalan qolumuzu vurub aparırlar. İki yumruq vururlar. Nə olsun? Ha, bizi onlar vurub da vurdu. Rəhmətliyin oğlu. Siz bizim millətimiz. 10 min qalaq. 5 min qalaq. Torpağımız arasın. Bu ləhkəmiz marlarasın. Emmət, bəkə bölünmək. O qədər. Xahiş edirəm, özünüzü təqdim edin. Mən Ağdam rayonu Qaşqına. Bəli. Müharibə iştirakçısı, şəhid oğlu. Allah rəhmət eləsin. Mənim atamın qanı və 6 min Allah rəhmət edinin və 10 minlərlə Azərbaycan şəhidinin qanı, 100 minlərlə Türkün qanı var bu bayraqlarda. Ağdam rayonu icra hakimiyyəti ilə mən danışmışam. Onun bu bayrağın yenməsinə qəti etirazı var, fikri yoxdur. Hamıdan razılıq elədi, hamıya öz minnətdarlığını bildirdi. O, onun yenməsini istəmir, kimlərsə bunu başqa fikir gətirib çatdırıblar burada. O kişi ilə razılaşdıq ki, onun deməyi nədir? Bayraqlar ikisi səliqəsiz yerdə. Bax bu cəmaat harda təklif. Yo bir dəqiqə. Səliqəli yerdə. Bir dəqiqə, bir dəqiqə. Cəsi bir dəqiqə. Səliqəli yerdə. Harda? Mən ölüm. Səliqəli yerdə. Qulayın oturduğu yerdir. Yox, xahiş edirəm. Xahiş edirəm. Səliqəlini çıxarsın. Səliqəlini çıxarsın. O bilmir. O bilmir. Sən onu özü qoyun.
Bakım denir, bunu çekin. Oradan kim denir? Ona bana diyeceğim. Tehribat edin ver. Sen yerden karışma var ya. Bak. Biz bu dağın sen ah dedin seslendirin. Sen ah dedin. Bu halkın sesine ses ver. Türk bayraklarını yendirirler. Türk halkı. O 90'lı kere yakın. Bize yardım edin. Bize düşman edin. Yemmesine izin vermeyeceğiz. Onu bilmiyoruz. Düşman edin. Arkadaşımız mı? Kasaba zamanı. Bayrağı yendirenler bilir sen kimlerdi? Rüşvet alanlar, selam verenlerdi. Yani Fatih Hamsun tanıyırım. Yani rüşvet horlardı babalar. Ben bu bayrağı neter yendirim. Benim Fatih bizden rüşvet aldılar. Benden de alamadım. Ben onları sözüne neter bulamazsınız. Benim özümden rüşvet alıp bu bayrağı yendirenler. Senin prezidentinde koyduğu bu iş budur ki, temel budur ki, rüşvet her şey geçti. Rüşvet alanlar bayrağı yendirir. Yeter inan, yemiyor. Bayrağı temizliyor. Yegane Bunda geldiler bak millet koymuru. Koymadılar. Polisler geldi koymadılar. Gördüler çoğuk. Getirdiler. Hiçbir de bırak gelmiyor yakınlaşmıyor. Bu da sel geldi. Bak. Ama bu sel geldi niye atırdılar? Bak onu söktüler. Bakın. Ayşe'yle Monza bak onu söktüler. Işığınız ama bayrağı sevişti. Yanında da şehitlerimiz. Bak. Bakın. Şöyle bayrağı niye söktüler? Evet. Kayşelerim. Kayşelerim. Özür dilerim. Sağ olun. Şehit küren bayrağı yendiriyor. Bir cedega size kurban olun. Bir cedega. Bir dakika atıracağım. Rayon, ölçede prezident Cenab-ı İlham Əliyev. Onu dəstəkləyirik. Rayonda, rayonun prezidenti, Cenab-ı prezidentin tapşırığına batçılardır. Bəli. Bir batçının bayrağı sökülməkdən xəbəri yoxsa, o batçı hara baxır? Rumkanın dalında. Hara baxır? Yevişməkdə yəni. Hara baxır o batçı? Nə cürlə öz başçılarlıqda Ağdamdakı məmurlar bayrağı sökür, batçının xəbəri yoxdur. 4 yerdə 8 dənə bayraq yendirirlər. Bir dövlətin, bir millətin ən böyük dəyərini bildirən şey bayraqdır. Həmişə də göylərdə olur. Ağdama gedən ən axırıncı yeganə yolda bayrağı çatmağın bir dənə səbəb göstərir bu boyda dövlətin başçısı. Bu boyda millətin başına qoyulan insan bir dənə səbəb göstərir ki, tikli yerdədir. Yer üzündə yerdə deyil, göydədir. Yerdə olan bizi, çikincində olan bizi, o bayraq ən təmiz yerdədir. Ən axırıncı bahanəni, bu bahanələrin 76-sıdır. O bahanəni bizə eləmək lazım deyil. Biz Ağdama gedən yolun üstündə bayrağı qurmuşuq. Hər 1 kilometrdən bir. Əgər öz adamları deyilsə, desinlər öz adamımız deyil. Biz qıraqdan gəlib təxribat yaratmaq istəyəni bilmiyor bayrağı nəcür onun əlindən alacaq. Nəcür yuxarıdasa göylərdə həmişə dalğalandıracaq. İmkan versinlər. İmkan versinlər bu cəmaat torpağı üstündə dava eləsin. Bəli. Mən təşəkkür edirəm. Baxın. Bir dəqiqə olar üzr istəyirəm. Niyə cavab batı gəlibdir maraqlanmır bu cavablarla? Başçının dediyinə görə səliqəsiz yerdə olduğu üçün. Niyə səliqəli yerdə? Səliqəlisi və səliqəsiz olmaz. Bayraq bayraqdır. Bəli. Göyə aslanır. Göyə aslanır. Göydən 7-8 metr hündürlükdə. İcra başçısı deyir. İşıq salın da bura. İcra başçısı deyir ki, İşıq salın. Səliqəli yerdə olan bayraqların sökülməyinə mən icazə vermirəm, etiraz edirəm. Axı onun öz mavini oradaydı sökülür. Səliqəlilərin. O özü də orada. Necə xəbəri yoxdur? Demək bu təxribat. Təxribat da əsas bir. Sadəcə mən bir şey deyim sizə. Əziz tamaşaçılar, izləyicilər, bilməyinizi istəyirəm ki, burada səbəb nədir? Hal-hazırda bizi 1630 nəfər izləyir. Bilirəm ki, bizi Prezident aparatından, Daxili İşlər Nazirliyindən, Baş Prokurorluqdan, Dövlət Təhlükəsizlik Xidmətindən bizi izləyənlər var. İcra başçıları sadəcə böyük narahat eləyir ki, bu problem Ağdamdadır. Onun adı çəkiləcək. Tərtər rayonundadır. Onun adı çəkiləcək. Və bugünkü gün ölkədə olan problem
bu salam verdiler de Bərdə rayonunda icra başçısı Bərdə rayonunda icra başçısı Vidadi Səyev Ağdam rayonu icra başçısının adı nədir bilmirəm Vaqif familiyası Həsənov Vaqif nə bilim Tərtər rayonu icra başçısı Məmmədov Müstəqim bax bu insanlar ki var hansı ki Türk bayrağına Azərbaycan bayrağına qarşı qardaş protivdilər açığı da bilmirəm içində elə insanlar ola bilər ki onların bəlkə məcbur şəkildə bu işi görürlər amma təzyiq altında amma yerlər də var ki sevə-sevə bu işi görürlər. Şəxsən Müstəqim Məmmədovdan Vidadi Seyvi mən o cür tanıyıram. Adamın icra başçısını belə tanımıram, görməmişəm amma mən onu kim oldu olsun. Amma bu bayrağı endirən hər bir kəs düşməndir. Mənim üçün Tərtər, Bərdə, Ağdam, Ağcabədi, Goranboy, Gəncə, nə bilim, heç bir bölgənin, heç bir rayonun fərqi yoxdur. Biz vətən üçün, millət üçün canımızı verməyə, bu bayraq üçün nə desən eləməyə hazırıq. Qardaş bəyək, siz bir dənə söz deyəcəyiniz, bu hal-hazırda bu canlıya o qədər takipçidən də əlavə, izləyicidən əlavə deyəcəyiniz, hər hansı o qurumlar ki, çəkcə Azərbaycanda fəaliyyət göstərən bəli. O qurumlar tək oradan başa düşmür, bax bu dəqiqə bu millətin içində bizdən çox qışqıranların içində deləsi var ki bu dəqiqə o qurumların əlaqəlidir, burada kim çıxır? Əlaqəlidir, burada yan təmizin danışaq, burada əlaqəlidir kim çıxır iki dənə sözü üst-üstə qoşur, danışırsa iki gündən sonra maskallar gəldi, maskanın altındakı adam da, adam yəni deyil ki İnşallah bir şey deyib sizə, əziz izləyicilər. Yəni sonra gəlir sıma boğmaya çalmaq. Bir şey deyib, bir şey deyib, xahiş edirəm. Əgər bu işlə bağlı hansısa bir vətəndaş, hansısa biriniz aparılarsınızsa, çətinlik içərisində... Ənəsəs odur, millətin ağzını yummasın. Şəxsən birbaşa müraciət edə bilmirəm, indi mənim özüm aparacaqlar, qalacam, onu deyə bilmirəm, amma inşallah ki... Səndən xilevnikdə patentik olmaq olar. Öpürəm səni. Əgər çöldə qalarıqsa müraciət edə bilərsiniz, biz yenə də həmin adamları işıq Işıqlandırarıq. Sənə qədər biz buradayız. Bizi aparmağa heç bir əsas yoxdur. Biz devlətə qarşı çıxmamışıq. Bir bayağı aparsınlar, bayrağımızın altından aparsınlar. Qardaş, bizim bu bayrağımıza, bütün Azərbaycanın olan bu bayrağını salmaq üçün çəkdikləri əziyyət, sərf elədikləri vaxtı elə gündə o şəhid olan ailələrinin birinin qapısını döyür. Eşdirsən, onların halını soruşmaqları daha... Bax, qardaş, bir şey deyim. Xahiş edirik, getsinlər öz işləri ilə. Dövlət başçısı tapşırıq verir ki, şəhid ailələrinə, Qarabağ ailələrinə, qazilərə yardım edin, məcburi köşkünlərin problemləri ilə maraqlanın. Ancaq sadəcə yerli icra orqanı, yerli icra məmurları Cənab Prezidentin əmrini yerinə yetirməməklə və insanları Cənab Prezidenti, xalqı, milləti dövlətə qarşı qaldırılır. Bəli. Xahiş edirik, bizə heç bir köməkli lazımdır. Əlimizə silahımızı versinlər, biz torpağımızı alıb Prezidentimiz, əlimizə qazanarıq. Düşmən ölkənin prezidentinə müharibə elan eləyir, qanud durur. Dövlət görüşlərində Ərdoğanla, Türkiyə ölkəsinin prezidenti ilə o dərəcə danışıqlar gedir. Türk qardaş ölkənin prezidenti bizim sözümüzü ermənilərə, ermənin arxasındıran Rus dövlətinə nə dərəcədə ən üst, yəni bir söz bir millətdən o bir millətdən nə dərəcə səhv çatdırırlar. O dərəcə çatdırır, dövlətin vəzifəsində min neçənci vəzifədə olan insan, ən birinci vəzifədə olan insan sözünü eşitmir, sözünü tapdırır. Bəli. Bu hörməsi bizə yox, bu ölkənin başında olanları deyirlər. Qardaş, son toz döyüşlərindən sonra Cənab Prezidentin Türkiyə ilə birgə geyirdiyi siyasətə qarşı böyük təhribat yeridir Azərbaycanda. Biz Azərbaycan xalqı olaraq Prezidentimizin yanındayıq. Çünki biz burada müharibə şəraitində asılı olmayaraq, istəyir Ləzgi olsun, istəyir Lənkəranlı olsun, istəyir Talış olsun, istəyir Türk olsun, Kürd olsun, hamımız müharibə şəraitində Prezidentimizin yanındayıq. Axıra kimi də yanında duracağıq. Və bu bayraqları burada inməyəcək səsimiz bizim prezidentə çatdırılmalıdır. Bu, böyük bir təxribatdır prezidentimizin siyasətinə qarşı. Bəli, çox düzgün vurur. Sənə prezident... Bayrağı yendirənlər cəzalandır. Sənə prezident açıq aydın deyir ki, müharibə eləyəcəyik inşallah, Allahın izni ilə torpağımızı alıb bayrağımızı orasancacaq. Prezident öpüb, bu prezidenti qəbul eləyir. Sənə prezident, rayonlara gələn Səndə hamə əlində bayraq durur ki, cənab prezident fəxr eləyəcək. Fəxr eləyəcək ki, hamə əlində bayraq var. Bunlar gəlb öz yanından bayraq yendirir. Bəli. Amma halbuki bizim qeyrətimizdə, namusumuzda, ana, bacı, ata, qardaş, hər şeydən üstün bizim üçün o bayraqdır. Var o. O bayrağın düşmək üçün gərək Azərbaycan Respublikasında hər bir müsəlman qanı daşıyan insanın axırıncı qan damlası. Bu bayraq, əmrət! Let's go, let's go, let's go!
Bu bayrak ölmez, vatan bölünmez. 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 Sürçü selam var olsun. Sürçüye de ağır olsun. Sürçüye de ağır olsun. Cemre'ye de ağır olsun. Başın ışığını sal bir dənə. Niva? Kardeş, onların sifətini çək də. Bəlkə bunu bir yuxarıdakı məmurlar bir tanısın ki, bu adamlardır da. Bəlkə onlar yanı bir qiymət versin. Bax, bu hansı ki dövlət maşını. Bax. De, bax, onlardır. Hadi, qardaş, hadi, qardaş. Bax, bayrağı söhtürənlər bunlardır. Gel böyle keş, bayrak sevenler buradadır kardeş, keş bari. Bayrak sevenler, gel birden oradan, yes, bayrak sevenler, sevmeyenleri göster. Bakın, tavşırı kalıp, bunlar kimdi kaç yerlerinde? Ba, bayrak sevmeyenlerdir kardeş. Deya. Beşe bunu, sana prezidentin haberi yoktu buna, tehribat atmış. Kardeş, siz bu fikirle, bu insanlar sizi, asçı itham edilir. Kaka, vatana oğul kim büyüyorsan da, vatana gibi hükmet ediyorsan. Niye bize koşturup demişsin ki bayrak sökülmesin? Yok bu bayrak... Niye koşturmursan bize? Bayrak seligeri... Seligeri yerde hadi. Niye koşturmursan? Bir insan... Sen bayrağı... Sen niye? Kardeş! Ne işi bile koşturmursan? Kardeş! Beresinin... Beresinin oğlu asker gitmeyecek onu. Bu kişi... Asker gitmeyecek. Siz şimdi... Rayonun jekidi. Rayonun? Bəli. Ağdam rayonu. Ayrı şimdi bayrağı təqdim eləyək de bunlar. Ne korkumuz var ki? Kardeş ayrı kimiydi? Kardeş niye söktürürsünüz bayrağı? Bayrak kardeş, şehit düşürür bayrağa gelir. Niye? Biz karşı ediyoruz. Vatana büyük seher o değil mi? Bayrağı. Hani benim oğlanı? Hani evim? Ben yakışır, tamam. Bir de... Vatan perver büyüdürüm. Ne namussuz büyüdürüm. Vatana gelir. Geç gördüğümden sonra gelir. Ben karşı ediyorum. Özüm bunun atasını Allah rahmet et, dövüşmüş. Benim atam... Allah rahmet eylesin. Benim atam... Karşı ediyorum bir zedene bu milleti baştan çıkartın. Ben sizin böyle deyim de... Bilin buraya niye gelmişsiniz? Ben bir tane prezidentim. Bir şey diyeyim. Yok niye gel? Bir şey diyeyim kardeş. Kaş eliyim. Kaş eliyim. Kaş eliyim. Vurma onu. Yok kaş eliyim. Bir dakika ben kaş eliyim. Sözümü bölmeyin. Ben bu vatandaşın, bak bu belediyede bu şahsın JEK'in müdürüdür dediğiniz gibi. Bəli, yani. Ben de yaşıyorum galiba. Bu kaşla ben de oluyor. Burada da yaşıyorum. Biraz araldın kaş eliyim. Gelmişim buraya. Çıkmışım 80 km buraya. Bahri ki ne dedim ki biz... Yani siz gösteriş almamışsınız kimdense? Hayır, hiç kimse gösteriş. Ya bu bayrakları indiren kimdi kardeşim? Kardeş diyor bu bayrağı indirenler memurlar. Ne aşağı memurlar? Ben sese köyüm gelmişim burada da yaşıyorum. Benim sözüm... Bu değişti, söktüme istemişsin. Kesin bir serefe. Bayrak söktüm yanına. Görürsünüz. Bayrağımızı sökürler. Kaç eliyorum. Gelin de bayrağı sevenler geçsin ora. Kim gösterir? Vallahi ne bileyim de biz biliyorsunuz. Bu tane prezidente karşı takribat. Bakın insanlar hamısı burada. Bakın bu boyda kütlə burada bir bu bayrağa göre narazıçılıq eləyir. Bakın her bir bu bayrak ölməz, vətən bölünməz. Buradakı insanlar hamısı bu bayrak ölməz, vətən bölünməz. Bu bayrak ölməz, vətən bölünməz. Aşağı Mən aşağıda da Mən sizi bir müddətdir aşağı tərəfə də yenim, orada da bayraq indiriblər. Orada bir dəyir toxunun başına. Halqa var, halqa canlı izlət, halqa aysın ki dənə prezident də hal olsun bu işdən. Hal dəyir. Baxın, görürsünüz, əziz izləyicilər, hansı vəziyyətlə qarşılaşmışıq. İndi qarşı tərəfə gedirik. Qarşı bir gedirik. Bütün Respublika bir dəqiqə bizi izləyir. Zaten. Xahiş edirəm. Önemli insanlar bunları
güç strukturlarına əli çatan insanlar paylaşsın, göstərilsin, baxsınlar hansı bir vəziyyət hökm sürdüyü görünsün ki, bax burada bu nədir, nə məsələdir, niyə bu cürdür? Bax buradakını da indirmişdilər, indi hal-hazırda vətəndaşlar onu qaldırıb, burada polis işçiləri də var. Gördüyünüz kimi indi bilmirəm bizə kənardan müdaxilə olacaq, olmayacaq. Ancaq burada bunlar da üzü gəliblər. Bu da aşağıdakı sakinlər. Bax buradakı bayraq da indirilib. Polis də gəlib. Görürsünüz. Bayrağı asmışsınız. Bəli, bəli. Bəli. Bax görürsünüz bu bayraq. Bu bayraq da endirin. Dağılışın yox, bayrağı qarol çəkin. Yəni sabahlar bu bayraq bir daha enməsin. Görürsünüz bax. İnşallah enməz də, enməz də. Baxın. Burdakı da narazı kütlə, bax burada hamısı toplaşıb. Bax burada da hamısı bir hər birinizə təşəkkür edirəm izlədiyiniz üçün. Minnətdaram. Xahiş edirəm paylaşmağı unutmayın. Var olun, əziz izləyicilər. Gördüyünüz kimi mövcud problem nədir?